bu yer üzündə hamıdan. Məni fağır bilən dünya. Çəkdiyim aşkar dərdlərə, gizli-gizli gülən dünya. Verdin gülünü kimlərə? Sağın tikan, solun dərə, ağ bəxt yazıb namərdlərə, yaxşıları silən dünya. Hardadır dost, hanı sirdaş? Zaman kimi ömürdə çaş, ayağımı əzibdir daş, yox qəmimi bölən dünya. Gör necə dəyişmiş halın, zəhərə qatılır balın, keçmir sözü axsaq qalın, ələkdən keç, ələn dünya. Bir kürəsən, yanar kürə, oxşayırsan gen qəbrə, məni öldürə-öldürə, gözlərimdə ölən dünya. Gözlərimdə ölən dünya.